Salam, hər birinizə xoş gəltdik, dəyərli izləyicilərim. Bu gün mən sizlərin istəyi ilə hər birinizin çox bəyənəcəyi, çox ləzzətli, xırçılıdılı şirin quhallar hazırlayıram. Sizlər də hazırlamaq istəyirsinizsə, mütləq videonun sonadakı izləyin. İlk öncə bir xoruya qaşıq qurumayan üzərinə bir xoruya qaşığı şəkər tozu, 2 xoruya qaşığı un və yarım stəkan ilıq halda süd əlavə edirik və bunları qarışdırıb üzərinə bir boşqab qoyuruq, qoyuruq kənarda mayamız qalsın, aktivləşsin. Və şirin goğal hazırlamaq üçün 1 kq unundan istifadə edəcəm. Unumuzu öncədən ələmişəm. Üzərinə halallıq üçün yarım çay qaşığı duz, bir çay qaşığı sarı kök, 2 paçka şəkərli vanil və bir xoruya qaşığı da şəkər tozu əlavə edirik və bunları yaxşı-yaxşı qarışdırdıqdan sonra arasında bir çuxur yaradırıq. Onda qeyd etdim ki, bütün e, ərzaqlarımız hamısı ev temperaturunda olmalıdır, soyuq olmasınlar. E, deməli, 2 ədəd yumurtamızı qarışdırıb əlavə edirik. Üzərinə 200 qram xama, yəni smetan, 150 qram ərimiş kərə yağı və e, südümüzdən deməli bir az əlavə edərək bunları qarışdırırıq. Bir qədər də süd əlavə edirik ki, hamısı eyni istilikdə olsun. Ərzaqlarımız və artıq mayamız da aktivləşib. Gördüyünüz kimi bucır qalxıb şibsə, deməli mayamız aktivdir və xəmrimiz çox gözəl mayalanacaq. Bununla əlavə edirik xəmrimizin üzərinə qabımızın kənar sələrində maya qaldığı üçün qalan südümüzü də əlavə edib qarışdırıb bunu da tökürük xəmrinin üzərinə və başlayırıq xəmrimizi yoğurmağa. Onu da qeyd etdim ki, deməli 1 kq un üçün 300 qram 300 milli süd lazımdır bizə. Bu da 200 qramlıq stəkanla stəkan yarım süd edir. Həmin e, deməli stəkan yarım südün yarım stəkanını biz mayamızı aktivləşdirmək üçün istifadə etdik. Qalan 1 e, stəkan südümüzü isə xəmir yoğurmaq üçün istifadə edirik. Ələ yapışmayan, gördünüz kimi, çox bəlkə olmayan gözəl bir xəmir yoğururuq. Xəmirimiz mayalanınca içliyi hazırlayırıq. İçliyimizə lazımdır 300 qram un. Bu da 200 qramlıq stəkanla 2 stəkan yarım un edir. Unumuzu qazın az odunda 3-4 dəqiqə müddətində qarışdıra-qarışdıra biraz qovururuq. Rəngi dəyişməsin. Sadəcə biraz qovurup 3-4 dəqiqə götürürük. Və tökrük bir qabın içərisinə və qoyuruq kalsın soyusun. Qovrun zaman içərisində belə unlar biraz yumurlanır. Bunu da mən qaşıq vasitəsilə əzirəm. Gördünüz kimi qoyurum tam soyusun. Tam soyuduqdan sonra unumuzu başqa bir kaba əlavə edirəm və 150 qram soyuq yağ götürürəm. Soyuq yağımızı rəndəndən iri gözündən keçirdirəm. Çalışın yağ soyuq olsun. Yağ soyuq olanda, yəni lazım olanda un bəs edir bizə, amma yumşalmış, ərimiş yağ olanda onda unu çox tələb eləyir. Ona görə soyuq yağ olması daha məsləhətlidir. Yağla unu əlimizlə yaxşı-yaxşı umoca eləyirik, biraz əzirik. Tam qarışdıqdan sonra, baxın, artıq umaca halına gəldikdə bu cür olduqda şəkərni əlavə edirik. Şəkər də 400 qram, yəni 2 stəkan şəkər tozu bir çay qaşığı hil, zövqə görə istəyə görə və bir paçka da şəkərli vanil əlavə edirik. Bunları da o vururuq. Hazırladığımız umacı əlimizlə sıxdıqda baxın, bucür yumru formada əlimizin içərisində qalırsa, deməli umac hazırdır. Xəmirimiz artıq mayalandı və mayalanmış xəmirdən mayanın qoxusu gəlməməsi üçün bir dəfə də yüngülvari xəmirin havasını alıram və yoğurmuş kimi yüngülcə əlimlə bucür edirəm və tərəzidə xəmrimizi mən çəkirəm. Əgər xəmrimiz nə qədər gəlirsə, neçə kiloqram gəlirsə, həmin o çəkini deməli kündələr arasında bölürəm mən. Məsələn 9 kündəyə böləcəmsə, həmin çəkini 9 yerə bölürəm. E, nə qədər eləyirsə, məsələn məndə 204 qram etdi və kündələrimin hamısını 204 qramdan tuturam. Bucür edəndə səliqəli olur, yəni kündələrin biri böyük, biri xırda olmur, hamısı eyni bərabərdələr. Kündələrin üzərini örtüb qoyuruq kənarda 15 dəqiqə qalsın, kündəyi gəlsin. Artıq kündələrimiz gəlib. İndi isə götürürük, bir-bir başlayırıq yaymağa. Kündələrimiz 15-20 dəqiqə kənarda qalıb, mayalandı, kündəsini aldı və üzərinə azdan un səpərək bir-bir hər bir kündəmizi boşqa böyüklüyündə yayıb yığırıq bir qırağa. Bu cür edəndə çox rahat olur. 9 kündəmin hamısını ayrı-ayrılıqda boşqa böyüklüyündə yayıram. Baxın, hamısını yaydım. Və indi e, həmin yaydığım kündələri bir-bir götürürəm, yenidən üzərinə və altına un səpərək, artıq yuxarıya böyüklüyündə yayıram. Rahat olması üçün mən kündələrimin hamısını e, yayıram, e, deməli üst-üstə yığaraq, e, aralarına un səpərək qoyuram qalır. 9 gündəmi yaydıqdan sonra artıq başlayıram üst üstə yığıb yağlamağa. Amma mütləq aralarına un səpin ki, mayalı xəmir olduğu üçün bir-birinə yapışmasınlar. Baxın, bucır gözəl xəmlərimizi, kündələrimizi yayıram. Ola bilər ki, videom sizlərə bir qədər uzun gələ bilər, amma çalışdım ki, bu videoda mən bütün xırdalıqları sizinlə bölüşüm. stolun üzərini duru yağla mütləq yağlamaq lazımdır. Hər tərəfini yaxşı-yaxşı yağlayın. Bunu mütləq duru yağla yağlayın, kərə yağı ilə etməyin ki, alt kündə yapışıb, e, deməli, kəsib bükərkən sizlərə çətinlik yaratmasın. Yəni kərə yağı ilə stolun üzərini yağlayanda kündə yapışır və alt kündə nəticədə e, cırılır. Ona görə mütləq duru yağla yağlayın və deməli, ilk kündəmizi qoyuruq. Baxın, qoyduqdan sonra ehmalca yavaş-yavaş e, dartaraq kvadrat və ya düzbucaqlı formasını mütləq vermək lazımdır. Bucür edəndə həm səliqəli olur, həm də çıxıntıya, yəni çıxar az çıxır və kərə yağımızı da öncədən mən əritmişəm. Yağı istəsəniz çömçə vasitəsilə də kündən üzərinə tökə bilərsiniz. O cür edəndə bir qədər yağ çox israf olur, amma mən kis vasitəsi ilə gördüyünüz şəkildə çiləyirəm yağımızı və hər tərəfinə. Hər kislə yağlayıram. Digər ikinci kündəmizi də qoyuram, ehmalca, dartaraq e, birləşdirirəm kənar hissələrini. Siz də bucür edin ki, e, kündələr e, dartıb, dartılıb, yəni cırılmasınlar və nəticədə e, qoğallar bişərkən qatları azalmasın. Hər tərəfini yenidən yaxşı-yaxşı yağlayırıq. Yəni 9 kündən 9-unda bucür üst-üstə qoyaraq yağlayıram. Yəlləkin en son 9-cu gündəni biz yağlamırıq. Bu artıq 3-cü gündəmdir. Çalışın səliqəli gəlişəkdə kənarlarını birləşdirin. Onu da qeyd etdim ki, dəyərli izləyicilər, əgər baxın bucur görsəniz hava qalıb içərisində xəmrinin, kündəmizin biraz belə şib qalxıb və bıçağın uc hissəsi ilə və ya dırnağınızla bir qədər çartın ki, həmin içərisində olan hava çıxsın. Bu artıq e, mənim sonuncu 9-cu gündəmdir. E, Bunundakı da e, artıp birləşdirirəm kənarlarını, amma üzərinə yağ çəkmirəm. Yəni 9-cu son gündənin üzərinə yağ çəkmirəm və kənarlarından qalan hissəni də düz səliqəli olsun deyə mən e, kəsib çıxardıram və həmin bu kənar hissələrləndə sonda bir iki ədəd balaca formada qoğal hazırlayacağam kənarlsələrin kəsib çıxartdıqdan sonra 2 santimetr və ya 3 santimetr enində lentallar kəsirik. Bu dəfəki lentallarımı mən 2 santimetr enində kəsdiyim üçün məndə 22 ədəd rulon alındı. Kənarlarından kəsib çıxartdığım hissələri də düzəltdim, onlardan da 2 ədəd rulon alındı. Bu reseptlə cəmi məndə deməli 24 ədəd şirin qoğal alındı. Rulonlarımızı da özümüzə çox az belə dartaraq gördünüz kimi bükürük və üzərlərini örtürük, 1-15 dəqiqə, 20 dəqiqə kənarda qalsın ki, içərisin oyanda rahat olsun. Baxın, gördünüz kimi bunlar mənim bütün rulonlarımdır, 22 ədəd alındı. Və bu 2 ədəd də bunları da mən kənar sələrdən düzəltdim. Cəmi 24 ədəd rulon alındı. Artıq rulonlarımız bir qədər mayalandı, kündəsini aldı. İndi isə eyni şorqoğalda olduğu kimi gördünüz şəkildə bucür içərisini oyuruq. Diqqət edin ki, mərkəz hissə, baxın bu ə, qatları qaçmasın. Səliqəli şəkildə içərisini oyduqdan sonra 2 çay qaşığı dolu içliyimizdən qoyuruq və ağzını möhkəm bükürük. Həmin büktüyümüz hissədə üst hissə də qalır, yığılıq salafanın altına. Baxın, qatları hər, hamısı yerindədir. Bucür səliqəli şəkildə bükürük və e, büktüyümüz hissə üst hissədə qalır və bunların hamısını bucür e, hazırladıqdan sonra üzərinə salfa ilə çəkirik. Kənarda 10-15 dəqiqə qalsın. Biraz da mayalandıqdan sonra e, mən qoğalların e, üzərlərini, yəni basıb onları formaya salacam. Bir dəfəlik əzməyin ki, e, səliqəsiz alınmasın bir az mayalananda, gündəsinə alanda əzmək də çox rahat olur. İçliyimizdən də əgər artıq qalarsa, şüşə bankaya töküb soyuducuda saxlaya bilərsiniz. İkinci dəfədə də istifadə edə bilərsiniz və ya irivan kətəsi bişirəndə də içərisinə qoyub istifadə edə bilərsiniz. mən sizlərin e, tam görməyi üçün e, ikisinin üçünü bucür e, düzəltdim sizlərə görə. Artıq gördünüz kimi baxın, hamısını hazır elədim. E, üzərlərini örtürəm. E, bir 10-15 dəqiqə qalsın, sonra isə əzirik. 10-15 dəqiqə qaldıqdan sonra artıq götürürəm. Baxın, həmin büktüyüm hissədən əzirəm mən. E, yəni üst hissəsindən əzmirəm, həmin büktüyüm alt hissədən. Selgəl şəklində əzrəm. Baxın, qatları hər biri yerindədir. Mən çox əzmirəm qoğalları bir qədər hündür çıxmağını istəyirəm, amma biraz naziq çıxmağını istəsənsiz, bir qədər çox da üzərindən basa bilərsiniz. Hamsını bucür əzib yığırıq. qoğalları əzdikdən sonra yarısını kənarda, yarısını da e, listin içərisində mütləq üzərini salafanla örtmək lazımdır ki, e, ən azı heç olmasa 15 dəqiqə, 20 dəqiqə qalsın, bir qədər də e, kündəsinə alsın ki, bişəndə gözəl şişib qalxsın. E, sonra isə məsafəli şəkildə listimizə, düzlük listimizi yağlamağa ehtiyac yoxdur, çünki xəmir yağlı olduğu üçün qətiyyən yapışmır. Üzərinə çəkmək üçün bir ədədi bütöv yumurta, bir ədədi yalnız yumurtanın sarısı və bir xoruya qaşıqda duru yağ. Bunları yaxşı-yaxşı qarışdırırıq. Çəkəri, e, deməli, qoğalların üzərinə və üzərinə gözəl görüntü üçün ağ küncütdən istifadə edirik. Ağ küncüt də şirin qoğallara çox gözəl görüntü verir. Qoğalları mən öz e, sobamda, konveksiya sistemində, öncədən isedilmiş 160 dərəcəli sobamda 30-35 dəqiqə müddətində bişirdim. Bir qədər xırçıllıq olması istədim. Amma biraz yumşaq çıxmasını istəsəz, onda 25 dəqiqəyə də hazır edə bilərsiniz. Təbii ki, bütün sobalar müxtəlifdir. Ona görə hər kəs öz sobasına uyğun dərəcənə ayarlasın. Gördünüz ki, qoğallarımız çox gözəl alınıblar. Qat-qat möhtəşəmlər, çox gözəl qızarıblar. Bir qədər soyusunlar və iç görünüşünü necə xırçıllıq olmasında sizlərə göstərəcəm. Gördüyünüz kimi qoğallarımızın 6 üzəri çox gözəl qızarıb, qat-qat, möhtəşəm, ətrli, çox ləzzətli qoğallarımız alınır. Bu reseptlə hazırlasanız, bu üsulla əminəm ki, çox bəyənəcəksiniz. Çox ləzzətli qoğallardır, yəni dadını sözlə ifadə etmək olmaz. Görürsünüz necə ovuntulu, xırçıltılı. Çox ləzzətlidirlər. Baxın, bu da iç görünüşüdür. Möhtəşəmdir, çox ləzzətlidir. Çox gözəl bişiblər, qatları da, hamsı bilinir. Çox dadlı qoğallardır, inanın ki, dadından doymaq olmaz. Hazırlasanız, əminəm ki, çox bəyənəcəksiniz. Bu qədər, dəyərli izləyicilərim, göz haqqınızı halal edin. Videomu izlədiyiniz üçün Hər birinizə ayrı-ayrılıqda öz təşəkkürümü bildirirəm. Mənə dəstək olmaq üçün, əziyyətimə qiymət vermək üçün, dəyər vermək üçün mütləq baxdıqdan sonra videomu like etmədən keçməyin və kanalıma abunə olun, zəng işarəsini aktiv edin ki, yeni-yeni videolarımdan xəbərdar olasınız. Bu qədər, sağ olun, sağlamlıqla qalın. Allah hamanət olsun.